Qəbələ rayon Mədəniyyət Mərkəzində Azərbaycanın milli qəhrəmanı şəhid general mayor Polad Həşimovun xatirəsinə həsr olunmuş Şanlı Zəfəri Aparan Yol adlı tədbir keçirilib. Milli qəhrəman Polad Həşimovun və ərazi bütövlüyümüz uğrunda canlarından keçən şəhidlərin xatirəsi yad edilib. Çıxış edənlər Azərbaycan Prezidenti Müzəffər Ali Başkomandan İlham Əliyev tərəfindən ordu quruculuğu sahəsində həyata keçirilən məqsədyönlü tədbirlərdən bəhs edib, 2020-ci ilin iyul hadisələrinin 44 günlük vətən müharibəsindəki şanlı qələbənin qazanılmasında mühüm əhəmiyyəti olduğunu diqqətə çatdırıblar. Həmçinin milli qəhrəmanın döyüş yolundan bəhs olunub. Tədbirdə rayon mədəniyyət mərkəzinin əməkdaşlarının hazırladığı Polad Həşimova həsr olunmuş ədəbi bədii kompozisiya nümayiş edilib. Sonda tədbir iştirakçıları Polad Həşimova həsr olunmuş video çarxa baxıblar. Şəhidlərimizi yaşatmaq, şəhidlərimiz haqqında gələcək nəsillərə ən müfəssəl məlumatları ötürmək hamımızın borcu da artıq. Generalımıza Allahdan rəhmət diləyirəm. Generalımızın yoxluğu mənim və mənim evlatlarım içində sağalmayan bir yaradır. Amma Azərbaycan xalqı fəxr edir və fəxr etməlidir ki, bu torpaqda belə bir igid qəhrəman oğul yetişib və torpaqlarımızın işğaldan azad olunması tarixi məhz generalımızın səngərdə şəhid olması ilə başladı. Bütün şəhidlərimiz Allahdan rəhmət diləyirəm, qazilərimizə Allahdan kömək diləyirəm və cəsur və düşmən qarşısında əyilməyən, sınmayan, qürurlu şəhid ailələrinə isə öz salamımı göndərirəm.